Keçdi xəyalımdan öz gözəl yurdum. Dumanlar başımda dastana döndü, dastana döndü. Xudayar, bu gülüş nədir üzündə? Şəhidlər bu cürə gülürlər demək. Bilmirdim savaşın içində belə torpaqda bitirlər şəhidlər gül tək. Xudayar, uşaqlıq illərindəki içində darxan vətən naləsi, atasız canını bacılar qurban, səsinin yanğısı, həsrət naləsi, o məğrur baxışın, o məsum üzün, bitmiş ürəyimdə səssiz ağıdır, səni ağlayanlar çoxalır gün gün, şəhidlik zirvənin şahlıq çağıdır. Kim axı istəməz yerinə olsun, əllərin üstündə gəzən tutyasan, vətəni xoşbəxt mi görmək istədin, torpağa bürünüb rahatlısan? Bir gün cücərəcək tımırcıq səsin, sorağın qalacaq qoca dünyada. Eşkini xudaya yetirən oğlan, güləcək həmişə yuxularımda.